Hamikalam, bugün Python proqramlaşdırma dilində ilk çalışmanın həllini göstərəcəm. Başlanğıc üçün sadə bir çalışma seçmişəm. Bu çalışmada nə deyilir? Çalışmada deyilir ki, istifadəçidən hər hansı bir ayın nömrəsi daxil edilsin və həmin ay nömrəsinə uyğun olaraq fəsil müəyyənləşdirilsin. Bildiyimiz kimi 12 ay mövcuddur və bunlardan 4 fəsil mövcuddur və hər fəsildə 3 ay uyğun gəlmiş olur. Bu ayların nömrələrinə uyğun olaraq fəsilləri müəyyənləşdirməyə çalışaq. Əvvəlcə istifadəçidən müəyyən bir nömrə alınmalıdır və bu nömrə müəyyən bir yəni rəqəm müəyyən bir dəyişəndə saxlanmalıdır. Məsələn, yazıram number bərabərdir. Input ilə bir istifadəçidən bir nömrə alıram, rəqəm alıram. Ayın nömrəsini daxil edir istifadəçi. Proqramı işə salaraq bunu yoxlayaq. Məsələn, 4 daxil edirəm. İndi isə həmin nömrəni yoxlayaq görək ki, həmin rəqəm hansı tipdədir. Görünür ki, bu string tipdədir. Bunu belə də yoxlamaq olar. Type number. Görünür ki, string tipdədir, lakin bizə integer tipdə olması lazımdır. Buna görə də biz burada onu integer tipə dəyişməliyik. Integer tipə dəyişirik. Daha sonra biz fəsil müəyyənləşdirmək üçün əvvəlcə müəyyən bir qayda yaratmalıyıq. Yəni hansı ay nömrəsinin hansı fəslə aid olduğunu müəyyənləşdirmək üçün mən bir siyahı tərtib edəcəm. Məsələn, string bərabərdir. Bildiyimiz kimi 3-cü, 4-cü, 5-ci aylar yaz aylarıdır. 3, 4, 5. Daha sonra summer, yəni yay ayları. 6, 7, 8-ci aylar. Daha sonra autumn. Payız ayları 9, 10, 11-ci aylar və qış ayları. Belə bir sıra tərtib edirəm. 12, 1, 2-ci aylar. Daha sonra istifadəçidən aldığım həmin rəqəmi yoxlamalıyam. Bunun üçün if şərtindən istifadə edilir. If number in string əgər həmin ədəd bu hissədə tapılarsa bu hissədə tapılarsa onda print number is string month nöqtə format number. Əvvəlcə bunu yoxlayaq. Məsələn, 4 daxil edirəm. Gördüyünüz kimi həmin nəticəni ekrana çıxardı. Lakin bu bir qədər oxunaqlı deyil. Yəni sətirlər bir-birinə çox yaxındır. Bunu da qarşısına ala bilərik. Text in və text in. Yəni bura əlavə eləsək, onda oxunaqlı bir qədər artırmış olarıq. Gördüyünüz kimi sətirlər arasındakı məsafə artdı və buna görə də oxunaqlı artmış oldu. Daha sonra hər bir fəsil üçün bunu kopyalayacağım və yenidən yazacağım. Burada yazıram summer və burada yazıram summer. Eyni qaydada payız üçün də burada yazıram. Və eyni qaydada burada. Qış üçün winter. Winter. Yoxlayaq proqramı. Məsələn, birinci ay daxil edirəm. Winter nəticəsini ekrana çıxarmış oldu. Məsələn, proqramı işə salsam, hər hansı bir, yəni 1-dən 12-yə qədər olmayan bir rəqəm daxil etsəm, məsələn, 13 daxil etsəm, proqram heç bir iş görməyəcək. Buna görə də bunun da qarşısını almaq olar. Məsələn, burada yaza bilərəm ki, if print
birden 12'ye kadar olan ədədlərdən birini daxil edə. Əvvəlcə proqramı işə salmazdan əvvəl bunun da oxunarlığını artırmaq üçün təxsisləşəndən istifadə edə bilərəm. İşə salmazdan 0 daxil etsəm, yenə də həmin nəticəni ekrana vermiş olacaq. Bugünlük bu qədər. Başlanmaq üçün sadə çalışma oldu. Növbəti çalışmalarda daha mürəkkəb çalışmaların həllini göstərəcəm. İzləməyi unutmayın. Sağ olun.